Elhamdülillah Rabbil alemin. Nahmaduhu ve nesta'inuhu ve nestağfiruh ve netevekkalu aleyh ve nusalli ve nusallim ala habibihi ve necibih ve hayratihi fi halqih hafız sirrih mübelligh risalatih beşir rahmetih nezir nikmetih seyyidina ve nebiyyina Ebil Qasimil Mustafa Muhammed وعلى آله الطيبين الأطهرين المنتجبين الهداة المهديين المعصومين سيما بقية الله في الأراضين أوصيكم ونفسي بتقوى الله يا عباد الله. السلام عليكم جميعا ورحمة الله وبركاته. Mübarək cümə günündə özümü və siz əziz, dəyərli möminələri, inanclı bacı qardaşlarımı Allahın təqvasına dəvət edirəm. Təqva həyatımızda mühüm məsələdir və cümə namazında da hər xütbənin əvvəlində şərtdir ki, gərək bu ifadə işlənə, özümü və sizi ilahi təqvaya dəvət edirəm. İnsan bu dünyada müvəqqəti yaşayır və insan müvəqqəti varlıqdır. Bu dünyada qonaqdır və qonaqlıq evində ömrü də qısadır. Allah Teala Qur'an-ı Kərimdə məad haqqında danışır. Məadda baş verəcək məsələlərə toxunur. Bunlar bizə bunu çatdırır ki, insanın həyatı davam eləyir. İnsan bir mərhələ bu dünyadadır, bundan sonra ikinci mərhələ bərzəxdədir, üçüncü mərhələdə məhşərdədir. Bərzəx dünya və məhşər arasında olan mənzildir. Ki, hal-hazırda dünyasını dəyişən mərhumlar, mərhumələr, onlar hamısı bərzəx mənzilindədirlər. Bərzəx mənzilinə biz buradan bir pay da göndərə bilərik. Bərzəx mənzilinə göndərilən pay, onların haqqında olunan dua, ehsan və s. Allah Teala bütün dünyadan köçən əzizlərimizin hamısının ruhunu bu mübarək gündə şad eləsin. Həzrət Vəli Əsr Sahibə-Zaman əleyhissalamın zuhurunu təcil eləsin inşallah. Məada etiqad, məad nədir? Məad usulüddündən biridir də. Məad yəni aud, qayıdış. Yəni insan qayıtmalıdır. Allah belə danışır Quran-ı Kərimdə, deyir, insan qayıtmalıdır və əməllərinə cavab verməlidir. Əgər məad inancı insanda zəif olsa, insan daha çox günah eləyər. İnsanı bəzən günahdan çəkindirən məsələ məad inancıdır. Məad inancı nədir? İnsan buna inanar ki, bəli, mənim hesab kitab günüm var. O gün yetişməlidir, gec və ya tez mən gördüğüm bütün əməllərin hamısının bədəlini ödəməliyəm. Ona deyirlər məad inancı. Bəzən insanlar ona görə çox günah eləyir ki, məad inancı zəifdir. Məad inancı, mən istəyirəm Əyyam-ı Fatimiyyədəyik, Həzrəti Zəhranın şəhadət günlərindəyik. İstəyirəm bir Həzrəti Zəhranın həyatına bir baxış salaq. Məad inancı Həzrəti Zəhrada nə cür idi? Həzrəti Zəhra salamullahi əleyha bir dəfə Peyğəmbərin xidmətinə gəlir. Ərz eləyir ki, ya Rasulallah, əziz ata, mehriban ata, mən səni məhşərdə harda görə biləcəm? Biz harda görüşə biləcəyik məhşərdə? Buyurur ki, Əlqəyni
aləl havz və ana əsqi ümməti. Deyir, sən məni hovuzun kənarında görə biləsən ki, mən ümmətimə orada su verirəm. Mən ümmətimə orada Kövsərdən su verirəm. Sən məni orada ziyarət edə biləsən. Həzrəti Zəhranın istəyi bu idi ki, məhşərdə Peyğəmbəri nə cür görəcək, harada görəcək? Maraqlıdır insan üçün. İnsan üçün həqiqətən maraqlıdır. Bəzən insanın taleyi insanı düşündürməlidir. Mən dünyamı dəyişəndən sonra nə baş verəcək? Nə olacaq? Nə cür olacaq? Biz Allahın məhkəməsində nə cür dayanacağıq? Və nə cür bizdən sual olacaq? Bəzən gərək insan bunların haqqında düşünə ki, məsələn, o gün ki, yetişdi, mən hazırammı o günə? O gün əməlimin bədəlini nə cür verəcəm Allaha? O ki, deyir, sənin qəbrinə 2 mələk daxil olar və sual eləyərlər, mən Rəbbuk, sənin Rəbbin kimdir? Sənin kitabın nədir? Dinin nədir? Peyğəmbərin kimdir? Bunlar çətindir insan bunlara cavab verir. Bizə dirilər, bir iş görmür, gedirlər, aparırlar, cənazəyi dəfn eləyirlər, biraz rəhmət oxuyurlar, sonra qayıdırlar, gəlirlər. Orada nə baş verir? Sualların birində Həzrəti Zəhra salamullahi əleyhə buyurur ki, deyir, ata, qiyamət hansı gündür? Peyğəmbər ona belə cavab verir. Buyurur ki, qızım, وَلَا يَلْتَفِتْ أَحَدًا إِلَى أَحَدٍ وَلَا وَالِدٌ إِلَى وَلَدٍ. Dedi, əziz qızım, qiyamət günü o zamandır ki, ata öz evladına məhəl qoymaz. Ata evladını düşünməz. Bu avtomatik belədir. Quranın ayəsidir. Deyir ki, həmən gün valideyn öz evladını tullayar, qaçar. Uşağın qorxudan başı ağarar. Sonra buyurur ki, dost öz dostundan aralıda durar. Dost dostunu tanımaq istəməz. Yəni, hər kəs öz başınadır. O görürsən, bəzən suda qərq olan adam, o görürsünüz də, qərq olan adamı deyirlər, xilas eləyənə təzəkkür verirlər, deyirlər, suda qərq olan adam nə qohum tanıyar, nə qonşu tanıyar, heç kəs tanımaz. Elə əlinə kimin başı keçsə, istəyər onu çiyninə, əyğini qoğa çıxa. Da bilmir, o əyğinin altındakı kimdir? Qardaşıdır, əmisidir, əmisi uşağıdır. Suda batan elə istəyir özünü xilas eləyər. Deyir, məhşər günü də bu cürdür. Məhşər günündə Peyğəmbərimiz buyurur, deyir, qızım, heç kəs tanımaz. Həzrəti Zəhra deyir, şivən qoparır, deyir ki, atacan, bizə müsibət olar. Həqiqətən məhşərin hadisəsi acı hadisədir. Allah Teala Qur'an-ı Kərimdə Hicr surəsinin 43-cü ayəsində cəhənnəm haqqında danışır. Deyir, Peyğəmbər bu ayə nazil olanda çox ağladı. Həzrəti Zəhra gəldi, sual elədi, dedi, Peyğəmbər, niyə ağlayırsan? Dedi ki, Allah Teala mənə cəhənnəm haqqında məlumat verdi. Əli əleyhissalam da eşitdi, o da ağladı. Həzrəti Zəhra da ağladı. Bu ayə nədir? Ayə budur. وَإِنَّ جَهَنَّمَ لَمَوْعِدُهُمْ أَجْمَعِينَ لَهَا سَبْعَةُ أَبْوَابٍ لِكُلِّ بَابٍ مِّنْهُمْ جُزْءٌ مَقْسُومٌ. O günahkarlar o kəslərdir ki, Allahla əlaqələrini sındırıblar, onların Allahla əlaqələri düzgün, doğru deyil, cəhənnəm onların intizarındadır. Cəhənnəm onları gözləyir. Və sonra buyurur, deyir ki, Ləhə səb'atu əbvab. Onun 7 dənə qapısı var. Hər bir qapı bir günahkarı gözləyir. Allah o gün bizi amanda saxlasın ki, o qapılara keçid eləmək bizə heç nəsib olmasın. Ona görə də gərək təqvamızı yuxarı eləyək, imanımızı yuxarı eləyək, əlaqələrimizi, Allahla bəndəsilik əlaqələrimizi gərək düzgün qoruyaq, düzgün tənzimləyək. Elə tənzimləyək ki,
məhşər günü Peyğəmbərin üzünə baxa bilək, Əhl-i Beytin üzünə baxa bilək, təhcə göz yaşı tökmək, təhcə ehsan vermək, təhcə ehsanda oturmaq demək deyil ki, bəndəçiliklə birlikdə olmalıdır bunlar. Əhl-i Beyt buyurur, deyir, bizim danışığımızı deyin, hədislərimizi oxuyun, amma ondan yuxarı budur ki, əməllərinizi bizim əməllərimizə uyğun eləyin. Əyəxlərimi Peyğəmbərin əyəxinin izinə qoya bilmirəm əməldə. Əyəxlərimi Əhl-i Beytin əyəxlərinin izinə qoya bilmirəm əməldə. O mənə çətindir, çox çətindir. Ona görə xərc lazımdır. Böyük alim mərhum Hacı Abbas Quminin yaxınlarından biri nəql edir, deyir ki, Abbas Qumi bir dəfə getmişdim xidmətinə, Yasin surəsi oxuyurdu. Deyir, Yasin surəsində bu ayəni oxudu. Hazihi cəhənnəmulləti kuntum tu'adun. Bu o cəhənnəmdir ki, vədə verilibdir. Ayədə belə bir hissə var. Deyir, bunu oxudu, başladı ağlamağa. O qədər ağladı, o qədər ağladı, o qədər ağladı ki, ayənin davamını oxuya bilmədi. Bəzən insan, bir ayə insanı tutur. Allah Quranda buyurur, وَإِذَا تُلِيَتْ عَلَيْهِمْ آيَاتُ زَادَتْهُمْ إِيمَانًا. Deyir, o zaman ki, onlara bizim ayələrimiz oxunar, onların imanı artar. Bəzən ayə oxuyanda insan imanı artır. Onlar iman əhlidir, onlar müttəqilərdir. Allahın ayələrini eşidəndə imanları artır. Bəzi insan var, Allah Taala'nın ayələrini eşidir, amma imanında zərrə qədər heç artım yoxdur. Həzrət Zəhra salamullahi əleyha bir qadın idi ki, onlarda məad düşüncəsi yuxarı idi. Məad, həmişə fikrində məad, bu dünyadan sonraki yaşayış haqqında düşüncə, bu çox mühümdür, önəmlidir. Sənin hər şey burada böyük ki, hər şey burada bitmədi ki, biz inanclı insanlarıq. Bizim əqidəmiz var, ötəsi dünya əqidəmiz var, məada əqidəmiz var, bərzəxə əqidəmiz var. Biz o insanların zümrəsindən deyilik ki, bu düşüncədə olaq ki, hə, insan öldü, kim getdi, gəldi o dünyadan, kim oradan xəbər gətirir? Bunlar hamısı cəfəngiyatdır. Biz onlardan deyilik, biz inanclıyıq, iman gətirmişik Allahın ayələrinə. Allah Taala Quran-ı Kərimdə bunu buyurur. O kəslərin sözüdür ki, bu, onlar ümumiyyətlə Quranın ayələrinə iman gətirməyiblər. Əgər biz iman gətirmişiksə, gərək imanımızı möhkəmlədək. Bu bizə kifayət olmasın ki, mən iman gətirdim, namaz da qıldım, kifayət eləyər. Bu kifayət deyil, iman kənarında gərək cəhd və əməl lazımdır. Peyğəmbərimizin bir gözəl kəlamı var, əziz Peyğəmbərimizin. Buyurur ki, İnni əxafu aleykum istiğfafən bid-din. Bunu bütün Əhl-i Beyt də Peyğəmbərdən nəql ediblər və təhkid ediblər bu hədisə. Qorxuram ki, siz dini yüngül sayasınız. Sizin üçün bundan çox qorxuram. Bəzən insan dində olur, dini yüngül sayır. İmam Hüseyin əleyhissalam da bunun başqa cürünü demişdi. وَالدِّينِ لَعِقٌ عَلَى أَلْسِنَتِهِمْ. Din bunların ağızlarında lağlağıdır. Lağlağıya çevrilir. Bunlar elə dinə gələrlər, dini yüngül sayarlar. Dinə gələrlər, dində məsuliyyət hiss eləməzlər. Həzrət Zəhra deyir, dinə gəlin, dində ciddi olun, dinə gəlin, dinin ayinlərində ciddi olun, məhşərə inanın, məada inanın, məad inancı sizdə möhkəm olsun. Əgər insanda məad inancı möhkəm olsa, insan çox işlərdən qaçar, çox işlərdən özünü mübərra eləyər, çox işlərdən insan özünü hifz eləyər. Amma bizim imanımız o həddə hələ yetişməyib ki, biz məadı layiqli şəkildə düşünək və ona inam gətirik. Bizimki elə bu cür bir həddə. Allahdan bu günlərdə istəyirəm ki, Pərverdigara, imanımızı kamil elə. Pərverdigara, bu getdiyimiz yolu layiqli getməkdə bizə tofiqat nəsib elə. Mən birdən də Həzrəti Zəhra haqqında bir söz deyim, söhbətimi bundan da tamamlayayım. Salavat yad ilə Muhammed və al-Muhammed.
Bu günlərdə bu zikri çox oxuyun. Çox tövsiyə olur. Hətta böyük ariflər, alimlər də deyirlər ki, əgər bir mühüm hacətiniz varsa, Əyyam-ı Fatimiyyədə, Həzrəti Zəhranın şəhadət günlərində Allahdan istəyin. İndi ayın 24-ünə qədər əyyam davam edir, bu günlər davam edir. İnşallah bizi də dua eləyin. Allah əzələrxanınızı qəbul eləsin. Deyir, bu zikri çox oxuyun. Əgər istəyirsən bu günlərdə Allahdan hacət alasan, bu zikri çox oxu. Ya Hayyu, Ya Qayyum bi haqqi Fatimə. Ya Hayyu, Ya Qayyum bi haqqi Fatimə. Bu zikri 100 dəfə oxu, Allaha dua elə. Deyir, inşallah sən cavab alarsan. Özü də çox mücərrəb zikirdir bu zikir. Çox təcrübə olunmuş zikirdir bu zikir. İnşallah siz də oxuyun, Allahdan bu günlərdə hacət istəyin və bizi də dua eləyin. Və əqidəmiz də budur ki, Allah Teala bu zikirdən bizə, qəlbimizə bir təskinlik bəxş eləyər. Allah Teala imanımızı kamil eləyər inşallah. İnsan son anda ayılır. Son anda başa düşür ki, nələr baş verir. Allah Teala son anda yox, elə əvvəldən bizi ayılsın və həqiqi yolu gedənlərdən qərar versin inşallah. Həzrəti Zəhra bu qədər məada inanırdı. Əli əleyhissalama bir neçə vəsiyyət edir. Əmoğlu, məni dəfn edəndən sonra tez getmə. Qəbrimin üstündən tez getmə. Əyləş. Babam Peyğəmbər buyurub ki, deyir, qəbir gecəsi qorxulu gecədir. Deyir, mən tənha qoyma, qəbrimin üstündə əyləş, tez getmə və Quran oxu. Həzrəti Zəhra deyir bunu. Deyir, tez getmə, əyləş, Quran oxu. Hansı Zəhra? Həmən Zəhra ki, şəhiddir. Həmən Zəhra ki, məqamı çox yuxarıdır. Təsəvvür elə deyir ki, Əli, getmə məni qəbrə qoyandan sonra qəbrimin üstünə tez ayrılma. Bu, Həzrəti Zəhranın kəlamıdır və bizə də aiddir. Ki, Pərverdigara, imanımızı kamil elə, məadımızı möhkəm elə. Allah ant verəm sənə o xanımın hörmətinə. Bu cüməmizi bir daha mübarək qıl. Pərverdigara, aqibətimizi xeyirli elə. Bizləri bu qapıdan uzaqlara salma. Sənə ant verəm izzət və cəlalına. Bizləri Əhl-i Beytin düzgün, doğru davamçılarından qərar ver. Salavat yadıyla Muhammed və al-Muhammed. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. Allahus samad. Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan əhəd.